Bəs yaxşı, siz bu millətdən nə istəyirsiniz? Sərvəti də talamısınız. Müharibədən sonra qazisi 73 qazi intihar edib. Bu məsələ gündəmdə. Nə bilim, ürək nə istəyir təhsili bu gündə? Səhiyyəsi insan qəssabxanası. Yəni, hansı sahəni deyirsiniz, o sahədə dəhşətdə acınacaqlı bir situasiya mövcuddur. Siz bu millətlə niyə belə davranmalısınız? Nədir bu millətin sizə hansı pisliyi deyək? Biz bu hakimiyyətin kim olduğunu, nə olduğunu bütün çılpaqlığı ilə bilirik. Hazırki hakimiyyətin bu millətlə heç bir əlaqəsi yoxdur. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman Azərbaycan Milli Demokrat Partiyasının sədri Qələndər Muxtarlı bildirib. Bu hakimiyyətin millətin ziyalısına qarşı belə davranışı düşmənin bəslədiyi münasibətdən 10 dəfə ağır münasibətdir. Bunlar bu millətdən nə istəyir deyə o əlavə edib. Qubat bəyin həbsi ilə bağlı məsələyə doğru dürüst münasibət bildirməyincə, yəni əslində bildiririk, əslində hər şey bəllidir ki, bu hakimiyyət fərqində olmalıdır, açıq şəkildə. Yəni bəyanatın mahiyyətindən də bu görünür ki, biz hakimiyyətin kim olduğunu, nə olduğunu çılpaqlığıyla bilirik. Bu hakimiyyətin bu millətdən heç bir əlaqəsi yoxdur, bunu da bilirik. Və nəinki əlaqəsi yoxdur, həm də bu millətə düşməndir, bunu da bilirik. Bu yönətimin bu şəkildə millətlə davranışını, millətin bu şəkildə şıxlı bir ziyalısı ilə davranışı bu millətə düşmənin bəslədiyi münasibətdən 10 dəfə ağır münasibətdir. Bax, budur məsələnin mahiyyəti. Ona görə də biz hökumətin bu məsələyə aydınlıq gətirməsini istədik. Biz siyasi qüvvə olaraq savaş oldu, savaşda hökuməti müdafiə edən tavır ortaya qoyduq. Hamını bura səslədik. Özümüz döyüşə, evladımız, qohum-əqrəbamız heç kimi gizlətmədik. Döyüşə getdik və siz də bilirsiniz ki, nə qədər təhlükəli olmağına baxmayaraq 44 günün 40 günün ən azı bu döyüş bölgələrində olduq. Nəyimiz gücümüz çatdı bu hökumətin və dövlətin yanında durduq, millətimizin yanında durduq. Bu bizim əxlaqımızdır. Bəs yaxşı, siz bu millətdən nə istəyirsiniz? Sərvəti də talamısınız. Müharibədən sonra qazisi 73 qazi intihar edib. Bu məsələ gündəmdə. Nə bilim, ürək nə istəyir təhsili bu gündə? Səhiyyəsi insan qəssabxanası. Yəni, hansı sahəni deyirsiniz, o sahədə dəhşətdə acınacaqlı bir situasiya mövcuddur. Siz bu millətlə niyə belə davranmalısınız? Nədir bu millətin sizə hansı pisliyi deyək? Babalarımız, dədələrimiz bu boyda sərvəti qoruyub saxlayıb, Xəzəri qoruyub saxlayıb, dənizi qoruyub saxlayıb. 150 min təkcə 1918-ci ilin mart faciələrində biz insanlarımız bu şəkildə itkilərə məruz qalıb. Kökündə bilirsinizmi, türk olduğu üçün öldürülməyib onlar təkcə. Həm də bu sərvəti qoruduğu üçün öldürülüb. Bakıdakı olan o milyardlarla büyünlərin mənimsənilən sərvəti qorumaq üçün öldürülüb. Bu millətin günahı budur. Bunun müqabilində sən bu millətlə bu şəkildə davranmalısan. Buna görə sən bu millətin yetişdirdiyi, 100 ildə bir dəfə yetişdirdiyi bir iqtisadçının, millətin deyək ki, ümid yerinə çevrilən bir söz sahibinin, millətin arzularını ifadə edən, istəklərini ifadə edən, gələcəyinə bir ümid verən bir adamını tutub bu şəkildə yargılayasan, özü də haqsızcasına yargılayasan və bütün millətə qəsdən göstərmək istəyəsən ki, mən bunu bilərəkdən belə edirəm. Mən sizin iradənizə tüpürərək belə edirəm.